düzəlməz. Bundan artıq da narahat eləmə məni. Gəlirik evə, amma sən Zəhra burada bir hacət əyləşmə ha. Bilirəm alacaqsan inşallah. Deyir elə ki, qapıdan istədim varid olam. Gördüm qızım durub ayağa danışır. Allah, bu fələcidir. Bu fələcidir durub ayağa. Qızım məni görəndə dedi, baba nənə sizə kim dedi gələsiz? Dedim nə olubdur? Dedi mənim bir əzizə qonağım var idi. Can, can. Ah, bah, bah, bah. Müqəyyəd olma nala boləndə elə. Gördüm ağlaya-ağlaya səslənir. Baba, sənə kim dedi bura gələsən? Nənə, niyə gəldin? Qızım, nə olubdu bala? Düzəlibsən, nə xəbər var idi? Dedi, mənim bir əzizə qonağım var idi. Siz gəldiniz, o getdi. Dedim, bala kim idi? Dedi, baba, 3 yaşı ya 4 yaşı var idi. Gəldi mənim yanıma. Mənə dedi, dur ayağa. Dedim, xanım, mən fələcəm, duramıram. Sən kimsən, gəlibsən bura? Dedi, nicəran olma. Ürəyimə dolmuş zəmanənin acısı. Adım Rüqəyyədir. Adım Rüqəyyədir, Şəhzadə Əkbərin bacısı. Dedim, mən tanıyan mədim. Dedi, xərabə şamidə qamə çatan Rüqəyyə mənəm. Gecəni sübhə kimi acı yatan Rüqəyyə mənəm. Dedim, Rüqəyyə, bura nəyə gəlibsən? Dedi, nənən gəlmişdi əmumə Bəlfəzin qapısına. Məni əmumə Bəlfəz yolladı, sənin dərdu dəvasını verəm. Amma Əbəlfəz dedi, mən qoluma əməl elədim, siz də qolunuza əməl eləyin, dönün müsəlman olun. İndi istəyirəm bunu ərz eləyəm, mikrofonu təqdim eləyim, çox yubatdım, bağışlayın. Mən istəyirəm ərz eləyəm ki, ağa, bir dənə ərməni çağırır, ərməni balası gedirsən ora, Rüqəyyəni də yollayırsan. Amma nə olar idi, biz Zeynəb də xərabədə çağırdı day, Qasim, Əli Əkbər, Əbəlfəz, özünüzü kərbubəladən xərabiyə yetirin. Balam kəfənsiz ölüb, balama kəfən gətirir. Abi, orada da gələydin da. Zeynəb deyir, cənazəni almışam əlimin üstünə. Aram, aram, gətirək cənazəni dəfn eləməyə böhlər. Deyir, cənazəni gətirirəm dəfn eləməyə. Gördüm Şamin adamları durublar ayağa. Əllərində bil o kolən gəlirlər mənə tərəf. Dedim, səccadım bala. Gərək əmmam etirəm bu rozədə. Dedim səccadım bala, əgər Əli Əkbər yoxdur, Qasim yoxdur. Bunlar gəlirlər bizə kömək eləməyə. Gördüm imam səccada, əlin qoyub ürəyinin başına ağlı. Ya Allah, bilməyəm nə cür deyim bu cümləni mən. Gördüm ha, yana yana ağlı, əmmə təhəmmül eləcinən. Bala nə xəbər var? Birdən yoxunlaşanda gördüm o Şamin adamları deyirlər Zeynəb, qoymarıq o xaricini müsəlman qəbristanında dəfn eləyəsən. Ucadan çağır Hüseyn. Gördüm ağlaya-ağlaya deyirlər biz qoymarıq o xaricini müsəlman qəbristanında dəfn eləyəsən. Zeynəb dedi, kimə xarici deyirsiz ay Şamin adamları? Dedilər, o qucağındakı cənazəni deyirik. Gördülər aram aram Zeynəb bir döndü baxdı rubabə. Bir döndü baxdı ümmə qulsumə. Xanım elə səsləndi, nənə ya Zəhra, gör nə günə qalmışam. Ucadan çağır Hüseyn. Mən kisdəm رسول خدا را سلالم
اندر حریم زاده زهرا کزالم نامم رقیه دختر سلطان کربلا باب الهوائی جنب خدا گرس سالم. علمای حوزه علمیه شامیدند نقللیر جان او کارداشمز شمدی قربان اولومونون آغلاما درد اولماسا هل آغلاماز ها کیم اولسا دردم ابتلا رقیه دامنین تتار الا بوین یاختی قاپیا گلیب سنا ای باشزاد اولانم ها بح بح علمای حوزه علمیه شامیدند نقللن نقللی که من گردیم بی بالاجان قز اوشاقدی آرام آرام گلی رقیه قبرینین üstüne باقدیم گردیم الله بی آق پارچانی استیر سره قبره یردیم قباقا دیدیم ای بالا هر کس گلیر برا özüynən əsbab bazi gətirək sən niyə bu ağ parçanı gətiribsən deyib cavab verdi ürəyimi yandırdı dedi haca mən bilmiyəm amma eşitmişəm rozələr oxuyanda deyirlər rüqəyyə can verəndə əmməsuna kəfən tapmadı mən bu parçanı rüqəyyə kəfən gətirmişəm aydadı ucadan çağır ya zəhra به یاد تمام گرفتار دردی olan مستجر اولاد استیان قربان olun مقید olما بی مرتبه ده دینن یا حسین اسمک العظیم الاعظم الاعز الجل الاکرم الهی به حق محمد و اطرته یا الله Çox yubatdım, elə bu bir dənə döyünə mən qutarım. Onlar ki, bu neçə günü gəldilər, bizi təhəmmül elədilər, bizim ərzimizi eşitdilər, qulaq astılar, həminki lütf elədilər, bizi təhəmmül elədilər. Allah səni yandı verirəm Hüseynin əzəmətinə, səni yandı verirəm o balaca balanın kiçik ürəcinə, böyük dərdinə, bizim bu ay seyfi də gözəl oxuyandı, həmçinin ayı. Əcəlli inşallah məhzərlərindən feyz alacaq. Allah Hüseyni və xatir xadimini bu cələsə, zəhmət keşanı bu cələsə və bu aqsəqqəllərimiz, bu cavanlarımız, o analarımız, bacılarımız iki vardılar, onlar da gələylər. Allah andı veriyəm o balaca balanın kiçik cürəcinə, böyük dərdinə. Bir döndü baxdı, dedi, məgər insaf idi, ey dəhru proşubə pəna. کیا نازیل یزیدین قز زرتار قبا باشتا کی نمنه مجر زردوز اولا دستبند تلا نروادی منم استهل رو گیم علی گوینون دا جزا دیده اما قم یمه بیغم دی یزیدین قز گوی هر نجه اینسون Etsin özünü ziynət o ayinəcəyinsin. Mən gərək qaracıyam. Niyə qızım? Amma qardaşı ölən bacı gərək qaracəyinsin. Allah andı veriyəm o balaca balan hürmətinə. Allah bu günlərim buracam olan və onları ki bu dəhədə gəldilər, getdilər. Əmməz analarımız, bacılarımız, ağlarımız, qardaşlar, aqsəqqəl, cəvan, nocəvan, xadimini bu cələsə, alimləri ki danışıblar, danışacaqlar, məddahları ki oxuyublar, oxuyacaqlar. Allah Hüseyni və xatir o balaca balar rüqəyyənin balaca əlləri ilə tamam dərdimənddilər. Şühəda, imam-ı şühəda, rəhbər o dövlət o millət hamılarının dərdinə devam ərəhəmət elə. ما تنطفي الأكبر والنار شي طفيها تحرق